Şəbəli Musa Ağayev adına xəstəxananın yanında maraqlı bir yol ayrıcı var. Bizim Facebook dostumuz Mahir Məmmədini burada saxlamışdılar. Sonra da buraxmışdılar əlbəttə. Mən ora gedirik. Piyada keçində sağa sola dönəndə piyada yoxdur. Döndük zansız olardan, sağ zolardan. Bax maraqlı hissə budur. Deməli baş yol işarəsi, baş yol istiqaməti. Deməli soldakıların da baş yol və bizimdir baş yol. Amma soldakılar bizim sol əlimizə düşdüyünə görə, yəni eyni hüquqlu baş yollardır. Yol bizimdir. Piyada keçidə baxırıq, adam yoxdur. Gənə ayağımız sorumuzda, birdən kimsə qaydaları bilmir. Dönəndə burada piyadaları buraxmaq lazımdır. Piyada yoxdur, ondan da sürüb gedirik. Burada svetofor olmadığına görə yolu həmişə deməli sünni nişanları deməli nizamlayır. İndi sağa gedəcəksə sağ zolağı tuturuq, düz gedəcəksə sol zolağı tuturuq. Çünki sağda yerdə, sağdan yalnız sağa dönmə, bax fikir verin, sağda yerdə sağa dönməyə icazə verən ox var. Çox adamlar buna fikir vermirlər. Niyə bunu qoyublar? Çünki düz gedəcəyimiz yol daralır və sağdan əgər maşın düz getsə, elə bil ki, bizi sıxmalı olur. Ona görə də bu işarəni qoyublar. Diqqətinizə görə sağ olun.